xoş gəlirsiniz. Ayaqlarınıza qurban. İlhaminə bəruz gəlsin. Bir də atam sizə qurban. Əgər bir bacın gözündə görünürsə, burada danışdılar. Mənim qızımı göndərdilər. Burada əl bir olur. Qızımı göndərdilər. Əgər qatil isə, o qatil biz o qızı tutanda görən şahidləri tələb eləyirəm. Görən şahidləri tələb edirəm. Nəyə görən? O qızı harada tutmuşduqda internet var bağırdı ki, ilkin tutanda əlindən çıxar, hət döyüdü ki, mənim oğlum görmüşdü, başqası görüldüydü. Mənim oğlum öyümdə atasınla mənlə çörək yesin, qapıya çıxsın bir sigara çəkməyə. Bu əvvəldən qurulmuş bir planlı işə. O görmüşdü, mənim kimsə görmüşdü, bir nəfər görmüşdü. Elə mi qurban olum? Mənim oğluma apardılar. Əmisinlə oğlum dalınla getdi. Gəlin siz də girin oraya. Nəyə gəlibsiniz? Qaldırdım, vurdum ödümü, mənim oğlumun dalınla gedək. Dedilər ki, 72 oğlumu bir cinayəti görmüş kimi aparmışıq. Sabah oğlumu buraxacaq. Sabah gözlədik, biz özümüz üçün bir diyarlı ailələr, hərə örgətdiyi bir kompüter kimi yığılmıyır başımız. Sabah gözlədik, sabah bizə üsyan elədilər, qırğın elədilər, millətimi qapıda qırdılar, onu maşına bastılar, bunu maşına bastılar. Hər bir... Kim elədi bunları? Bunu rayondakılar, hası ki, orada cinaza görüləndə mənim oğlum demişdi, ay buradakılar, əyaqlarınızı geri qoyun, cinayətkər tapılsın, üst tərəfdən polis... Qələbə qazandıq, kim dedi onu, kimlər elədi, mənim pensiyonir 86 yaşında kişimi... Gələ burdan tutdu, dedi, qurban olun, mənə aparmaq, mənə aparmaq, mən öyümdə dururum. Dedi, yox, haqsaqqal, sən nasazsan, siz gedin çölə, oğlun, qardaşın buradadır, qızın, nəvən buradadır. Birini polisə göndərdilər, dama saldılar, birini qızımı burdan didərgin saldılar, yolları qənarət aldılar, hər yeri, küçələri bağladılar. O vaxtı gördüm, mənim qızım orada qaldırdı, vurdu ödünü. Buy, sənin zatsan, qatilsən, ailən səndən imtinə eləyib. Mən oradan qışqırardım ki, ay oğul, buradayam, buradayam, ananam. Onda deyərdi ki, anamdır burada. Mən niyə oğlum? Mən niyə mənim oğlum? Böyük olana mənim oğlum. Mənim oğlum Kənarxadır, qızım gələndə görəcəm. Beləcə Kənarxadır. Mən niyə oğlum? Mən niyə mənim oğlum, böyük dolula mənim oğlum? Mənim oğlum Fənarxadır, qızım gələndə göstərəcəm. Beləcə Fənarxadır. Beləcə Fənarxadır, bu yüzdə mənim oğlum yatır. Böyründə bacısı yatır. Atasın bacısı 21-i axşamı mənim oğlum qızımın önündə yatır. Atasına nəzarət eləyirdi gələndə. Oradan qışqırdı qız, həkimlər gəldi, uskoru gəldi. İndi bugün mənim oğlumu qaçın çıxardan... Şahidləri gələcək buraya, şahidləri tələb eləyirəm, gəlsin deyəsin qatildir. Mənim ailəm, atam, mənim ailəm belə ustoldan tutdu, xeyrə tutum. Şirdat dedi ki, Şirdat dedi, gedəcəksiniz öydən. Sən demə, mənim oğlumu yola gətirilmişlər. Mənim oğlumu yola gətirilmişlər. Mənim oğlum ailələr yoldan keçəndə çəkdiyi papırdı. Belə dal deyə tordu ki, gəlinlər mənim əlimdə papruz olduğunu görməsin. Mənim oğlum hamasın qatil oldu. 6-sı axşamı, 7-sı axşamı, 8-sı axşamı saxladılar, 8-i sabah. Polis gəldi ki, sənin qızın oğlun büyünü daha talını bıraxlayacaq. 9-sı axşamı gəldilər, öyümü yıxdılar, icazəsiz. Qoşudan perenos qaldılar, nə elədilər, nə qardılar, nə çər elədilər, getdilər. Əlindən gələn qaynar suya salıb tok verdilər. Qollarına şey bağladılar, gəldilər, boynuna qurdular ki, ailən səndən imtin eləyib, sənsən qatil vəssalam, başıya yata bilədilər. Bundan artıq nə günüm olasıydı mənim? Nə? Nə günüm olasıydı sizin gələn ayaqlarınıza qurban olun? Əgər Allahla bəndə, sən oradan xaiş elə ki, ayrı həsiyyət qadın cırıqdır, qoy dəyişim, oradan da sən əl çarçıq qələbə qazandıq. Polis tepki gəlir. Dali, elin gözünü tuta bilərəm. Mən dairəmlə çörək yiyirəm içərdə. Mənim oğlum burə çıxıb, bir sigaret çəkib, çöldən çölə varıb gedib. Əgər oğlum cinayət, yaxşı, mənim oğlum cinayət gəldi. Və mənim oğlumun, özümün əllərimin şəkli nəşə dünən, niyə nərmini? Yarı üç dağda ekspert təyin elədi, göndərdi, qatil budur. Mənim 43 gündür, mənim geyinməyə paltarım yoxdur öydə. Mənim ailəmin papağı da yoxdur öydə. Tütün hamısını maşına basıb aparıblar. Yaxşı, nə qədər ekspert oldu ki, o yanmış, baxdı, qar olmuşu.
döş tağda gecə nə məcbur olmuşdu ki? Gecə ailəsinə deyirdi, beycə batırılacaq bu. Hansı bir cinayət, bir tüyüqü də gecə batırıblar. Yəni polis Nərmin ailəsinə deyib ki, uşağım həmin... Bəli, minnət şahiddə ona, minnət şahiddə ona. Minnət şahiddə ona, minnət şahiddə ona. Minnət şahiddə atan kənədə olan, minnət. Mən ödüm əməliyyat olmuşam. Mən ödüm... Millət şahiddir ona. Mənim onlara polisin nə marağı var idi ki? Onu özləri bilər, özləri bilər, öz əllərindədir o, özləri bilərlər. Özləri açacaq hər şeyi. O ki, gedir o bir kəmsəvad oğludur, böyüdə olan bir həyatsız bir ana deyilən anayı başa salırlar. Yaxşı, mənim qapıma Quran gəlib, güyən internetə. Mən Qurana fido olum, ay Allah, Quran qənim olsun, ay Allah. Nərminin... Halis qatili tapılsın, Nərmin də mənim balamdır. Hasan böyül 10 yaşında qız itirmək, Nərmin balı mənim balamdır. Mənim oğlum da 47 yaşında, 48 yaşında keçmiş bir mələkdir ki, bir qul balası qul deyənməz ki, bu daşı yerdən götürüb qapıma girən töyüqə də belələyib mənim oğlum. Ya bir gün qatil oldu, o tərəf gəlsin, üzümə dursun ki, kimlər görür şahiddir. Gəlsin, üzümə dursun. Bundan artıq nə dərs çəkmək olar? 9-u gecəsi elədilər. 10-u gecəsi ailəmlə məni gəlirdilər. Oğlumu ağırlığında veş götürə bilmir. Bu qadın nə oldu indi bu qadın? Oğlumu, qaynımı gəlirdilər. Qızımı növmədən didərdin saldılar. Gəldi mənim qızıma dedi ki, atasının yanda. Mənim qızıma dedi, çox danışırsan. Gedərsən sabah qardaşın yanına, gedərsən qardaşın yanına. Bala dünya buraxmasınıq deyə biz polislərimizə gülən edik. İndi noldan əl çalıb gələbə qədəmişsən deyən polisi nəyinə gülənəcəm mən? Yalnız İlhamın Heydar Əliyevin yetişdirdiyi İlham Əliyev kimi oğlana, Mehriban xanıma, mən Heydar Əliyevin vurusuna diz çökürəm ki, Nərminin xalis qatilini çıxartsın. Şeydim bu qədər. Yalnız Mehriban xanıma inanırıq, İlham Əliyeva inanırıq, sizlərə inanırıq. Sizlərə əziyyət çəkirsiniz, siz mənim həyatım üçün gəlirsiniz, deyə çökürəm. Gün o gün olsun ki, sizi mən axtarayım, tapayım, bu saçımı kəsməyin, bax, belə eləyim. Siz real adam, yaxşı. Əlinizin altına qoyum ki, məndən ötəri gəlirsiniz. Məndən ötəri gəlirsiniz siz. Nərminə kim deyibsə Allah deyilsin. Ay millət, ay siz atam qurban. Elmənil, o öyə getdi başdağlığı kimi yalvarmağa deməyə. Mən də bir anayam, keçərdi burdan belə. Əgər mənim oğlum ilkin Nərmin adam tanıyırdısa, ilkin əsil qatil olsun. Toba tanımıyır. Əsil qatil olsun. Allaha tanımıyırdı. Mən də elnə barabar, mən özüm pensiyonir bir yazıqam əməliyyatdır. Mən haldan alırdım 100 manatı. Gəlib örgə deyirlər, aynı şu denən ki, anası mənə 100 manat verib, qızım öydə saxlayıb, hansı öydə? Baxacaqsınız o xarab olan öyə. Baxacaqsınız. Mənim oğlum qızsa, mənim oğlum küçədən keçənə salam verəndə salam mələküm. Bir də apardılar məni 5 kişinin ortasına saldılar tozda. Tək mən qaldım 5 kişi 4 tərəfində. Ailəm həkimə gedənə sonra hamı bilir ki, mənim ailəm Bakıya həkimə getdi, qorular. Xala danış. Mən də camahat kimi podralanıb, yuxlanıb getməmişəm. Bana olanın budur. Olanın budur. Nəyim var oyan? Ortaya saldılar, 5 nəfər 4 tərəfmə düzüldülər. Axala, sənin xeyrin üçündür. Sən oğluyun etiraf elədiyini tam boynuna al, ginən ki, sənin xeyrin üçündür. Dedim, o vaxtı biz balaca olanda deyirdilər ki, Nəsimiyi göydən asıb günahsız 2 dənə zol çəkdilər. Gətirin, göydən siz 5 nəfər, məndə 1 nəfər. Bir maşın göndərdi, dedim, oğlu, mən bu yaşımda heç kimi maşından minif heçarda hərrənməmişəm, getməyəcəm. Məni aparan, tələb eləyən gəlsin, aparsın məni. Gəlmədi. Dedim, onda öz oğlum gələndə gedəcəm, mən özüm oğlum aparacaq. Mənim balalarımı qapılarda tüskər elədilər.
10 gün bu öyə bir adam qapıya soyağını basanladı. Mən qızım, mən gününcə burada mən qapımı bağlayıb içərdə dururam. Niyə mən el anasıyam, niyə durmalıyam onların tələbi üçün, onların yağırları açılmamaq üçün, niyə durmalıyam mən damda qapımı bağlayıb təkcə? Sən də acaq, siz düşünürsünüz ki, bu işdə polisin əli var? Nə 100%? Mənim ailəm 86 yaşında mənim kişimi niyə qoymadı öyümdə otura? İndi məni də deyirlər, mənim kirəm birdən başıma mı gəlmişdi? Mənim ailədə 49 ilə keçim, mən buradayam. Mən bu ailədə görməmişəm ki, bir kəsin haqqında deyərlər, var-var baxtafar başına, ya dilənçidir kül başına, mən onun tayihə döyləm. Mən eşitməmişəm, ancaq mənim ailəmin göz yaşı tökülə-tökülə apardılar buradan. Ona görə ki, mənim oğlumu əl qaldırıblar ki, bütün ailəm səndən imtin eləyib. Sən qatilsən. Və ailə imtin eləyib sonuna nə şəmək mənim çəkiləb aparıyır? Niyə? Əgər mənim ailəm imtin eləyib sonuna, görmürünüz, nə şəmək çəkib aparıyır? Qızınız buradadır. Qızımızı danışdılar, apardılar, başını qatdılar. İndi ona görə deyirəm, qoy gəlsin. Qızımın öyünü ekspert, 3 dəfə yoxluğu, ekspertsizim öyünü. Mənim baldızımın oğlunun öyünü Bakıdan gəldilər, yoxladılar. Getdilər ailəyə xəbər elədilər ki, o baldızının oğlunun önündən vaxta-vaxta qan çıxıb. Niyə ailə tələb eləmir ki, ay polis, ay məni gətirib yedirdən, ay ağzımı dolduran. Gət o qanlı dəsmalları görüm, hardan çıxıb. Yəni, deyirsiniz, Nərminin ailəsi polisdən heç bir dəlil sübut tələb etmir. Mən həmişə bizim əksimizə, əgər o şahidləri tapsa, başdan əyəqa sizə bir çökürəm, gəlsin qarşımda dursun, desin ki, filan filan deyir ki, nə? Polis sözü mənə dedi, danışdığını 99 sayıcı yalandır. O oğlum, bilirsən mi nə təribsiz Nərmini? Sığarlıya gətirib sizə kitab verir. Dedim, mənim ailəmin oxar köydə bir 10-15 müəllifin yazıb çap elədiyi qədər kitabı var. Gecə öyümü yıxdınız, bildiyinizi gətdiniz, elədiniz onun üçün. Yox, əvvəldən internetə verirlər, yolda ilkin tutan dərindən çıxanda. Mən 2 kilo 5 götürürüm, ha qızım. Mənimlə, mən bir töyüğü qonşulara kəstirirəm. Mən elə günə qalmışam ki, yaxşı, dedilər Nərmini burdan qapıda vurub öldürüb. 5 alətlə internetə verir. Vurub öldürübsə, 2 saniyədə üstümü kəstim. Mən onu yümədim, təmizləmədim, aparmadım, min harə tökürdü o qan. Sonra mənim öz qızım nə dəqiq-dəqiq danışdısa, polislər onlardan izahat götdü. Hə, deməzsəmi? Dedik, 47 gün bir şaxda, otaqda nə təri durar? Orada yayda mənim balalarım gələndə qalır, qışda gedib baxacaqsın həyatımıza, mən odun qalıram, ha qızım? Nə təri durar? Bir deməzsəmi? Ağciyar frinmaniyasından ölüb, suyuqdan səndim ölübmüş. Və yaxşı, ölübsən, Nərminin qanını sən hardan çıxartdın, tapdın? Pardon? Bir dəqiqə, polis deyib ki, Nərmin livmaniyadan ölüb. Bəli. Bəs ekspertizanın rəyində var ki, Nərmin başından aldığı, küt alətlə aldığı zərbədən ölüb. Yaxşı. Onda ekspertiza rəyi ilə, polisin rəyi üstündə... Onu onlar bilər, Allah özü açdın. Onu göydə kişidə açdın, amma mənim halım yoxdur. İndi orada olar mı çəkilib ki, deyiləsiniz evdə? Gedin ora, gedin atam sizə qurban. Gedin oraya. Arda çəkilsin. Gəl, İlhaməni. Adəri, gedin oraya. İlhaməni evindədir. Polis gəldi apardı İlhaməni. Polis bax, burada həyətdə çoxdur. Bir dəqiqə. Evə niyə baxılmasını istəmirsiniz ki? İlhamə gəlməmiş, o İlhamə gəlsin. O qızım, 3 dəfə ekspertdən keçib. 3 dəfə də mənim öyüm keçib. Bizə dedilər ki, bu axşam siz qızardınız. Baxacaqlar həmsi. Gecə gəldilər, qonşudan perenəs qalıblar, məhlənin çarçağını açıblar. Bütün 26 tot məhlə ilə belə savaq. Nə olar, yorunuq, nasad adamıyıq, yatmışıq üçün. Dedim, Ayvan məllim, öyünü yıxdılar. Öyünü yıxdılar. Aynada olan bir damcı milçək qanından bir. Yaxşı, insan elə ölürsə, bir töyğün qanı litrlərlə tökülür. Keçən çəli. Mənim ailəm xəstələnəndə 2 dənə oxtudan qoymuşam, üzürüz deyirəm, ağsaqqallar. Onu o dala qoydum, bir üstünə yaxalayırdım. Gəldi polis,
Mənim oğlumu iştahlı ev gətirmiş daha salanda. Onlar axırı eləyərəmmiş. Eləyərə. Onun birini çölə qovdum, ödüm üçün birini içəri qovdum, ailəm üçün. Badıs, qardaşı burada yatanda, badısı burada yatır. Bakıda bu iki yetim balası var. Qara çörəyə nökəri gəliyir. Soyuqdan gələndə döşək də qoymuyor. Valla sən haqqın. Bir yorğunda qızım orada yatır, dayısınla oğlu burada yatır. Mənim nətər bu? Qatil oldu mənim oğlum. Bircə sizdən Allahımdan onu tələb eləyirəm ki, ay Allahım, Nərminin xalis qatili tapılsın. Sizin gələn ayaqlarınızın sayəsində. Bir də Heydar Əliyev atanım. Yetişdirdiyi İlham qardaşa, mehriban bacım kimi, bir Azərbaycanlı kimi diz çöküb, sinə gəlirəm ki, Nərmin xanımın qatilini xalis tapsınlar. Mənim 47 yaşında mələk oğlum günahsız getməsin polislərin əlindən. Mən Nərmin nənəsiyəm. Ay sizin canınıza, gələn ayaqlarınıza qurban olun. Mən Nərmin nənəsiyəm. Bugün Nərminin başına gəlir, sabah mənim evlatlarımın başına gələr. Heç kəs deməsin ki, bu xatadan qaça bilərəm. Bu ilahi pərvərdigərdən hər günə gəlib-gəlib. Ona görə İlham qardaşı, qardaş deyirəm, bala deyirəm, Heydar Əliyev atanın yetişdirdiyi İlhama, Mehriban xanıma, diz çöküb, saçımı yoluf deyirəm. Nərminin xalis qatilini tapsınlar, mənim oğlumu. Boş-boşuna, günahsız yerə, yarım saatim oduna salıb, ailə ilə görüşdürməyənləri haqqına çatdırsınlar. Günahı yükləməsin. Əgər mənim oğlum qatil idisə, ailənin xəbəri olardı ondan. Mənim oğlumum 3 gün saxlayıb, 72 saat tamam olanda evladınızı buraxacaq deyib. Bizi o polisin qapısına yaxın qoymağa qoymuyub, evimizi tarmar eləyib. Hər ailəyi bir tərəfə dağıdıb. Bu qoca axsaqqalı qapılara salıb, mənim öyümü verən qoyub, hər nəylərimi aparanı tapmaq istəyirəm. Tapsın, İlham tapsın, mən tapayım. Ona görə mənim balalarım, oğullu qızı hamısını tüşkər qoydular. Qızımın qanadından tutdular, dedilər, səni də qardaşın yanına basacaq. Əgər cıq qırım çıxsa, mənim ailəm üstə onun qırağından tutaqladı ki, mən çıxmıram, ay rəyik. Gedir, sən çıxmasan, əgər bu olmasan, mən də gedirəm. Mən də varıb gedirəm. Mənim ilhama sözüm odur ki, bir ana kimi sənə diz çökürəm. Sənin atana yalvarıram, rufuna yalvarıram. Bizim bu işimizdə əl qoy, mənim oğlum günahsız getməsin. Nərminin də əsil qatilini tapsın.